Akşamımız xeyir qrup əhli. Qardaşlar, belə Novozelandski balalar var. 4 dənədir. Yəni gözəl balalardır. Bunlar satışdadır. Kim istəsə ala bilər. Bunu ananı Camal qardaşdan almışam. Bunun atasını da Azər qadlı bir Dovşan saxlayan qardaş vardı, ondan almışam. 4 tane baladır qardaşlar, gözəl balalardır. Əsl damazda uyğun balalardır. Kim istəsə inşallah satışdadır. Müraciət eləyə bilər. 4 tane gözəl balalardır. Buyurun, baxın. Bu da atadır qardaşlar. Novozelandski atadır. Gözəl bir heyvandır inşallah. Buyurun, baxın. Bunun balaları da 4 tane satışdadır. Kim istəsə inşallah müraciət edə bilər. Sağ olun, var olun.